Arayiq Arutyunyan seçkilərdə iştirak etmək üçün müraciət edib. İTV Xəbər Müsavat.com-a istinad edə məlumat verir ki, Qarabağdakı separatçı xunta rejimin başçısı, hazırda Bakıda həbsxanada olan Arayiq Arutyunyan 7 fevral prezident seçkilərində iştirak etmək üçün müvafiq qurumlara müraciət edib. Bundan əvvəl də yazıldığı kimi O istintaqla yaxından əməkdaşlıq edir, özünü Azərbaycan vətəndaşı saydığını deyir və istintaqdan sonra ailəsi ilə birlikdə Azərbaycanda yaşamaq istədiyini dövlət qurumlarına yazır. Sayit yazır ki, hazırda Arayiq Arutyunyan və digər separatçı liderlərin istintağı gedir. Arayiq özünü çox mülayim, hətta yaltaqlıq dərəcəsində istiqanlı və əməkdaşlıq modunda aparır. Separatçı başı israrla vurğuluyor ki, cəzasını çəkəndən sonra həyatına Azərbaycan vətəndaşı ollaraq davam etmək istəyir. O, hazırda İrəvanda olan 3 qızının və həyat yoldaşının da Bakıya gəlmək istədiyini bəyan edib. O deyir ki, onlar onsuz da Azərbaycan vətəndaşıdılar. Azərbaycanda doğulmuş, bütün həyatlarını burada yaşamışlar. Ehtimala görə bütün bunlar araiqin taktikasıdır. Simpatiya qazanmaq, ağır cəzadan yayınmaq Tırnaq arası ucuz yıtmaq məqsədi ilə belə davranış sərgiləyir. Məlumatda o da vurğulanır ki, istintaq prosedurları zamanı Araykin ən sevimli əyləncəsi alov qüllələrinə və Bakının tənzərədən görünən digər parçalarına baxmaqdır. Stat, nə gözəldir. Mən ailəmlə Bakıda yaşamaq istəyirəm, deyə hər dəfədə yaltaq yaltaq təkrarladır. Qeyd olunur ki, Arayiq Arutyunyan və digər separatçı dostaqlar hər həftə ailələri ilə telefonla danışır, yaxşı qidalanır, yaxşı şəraitdə saxlanılırlar. İddia olunur ki, Arayiq 10 kq kökəlib. Xatırladaq ki, Arayiq Arutyunyanın bu arzusu da gözündə qalacaq. Çünki onun seçkidə iştirakı üçün rəsmə Azərbaycan vətəndaşı olmalıdır.